Belə deməyin, nə qədər düzgün olar ki, əməllər İbanın kamilliyi üçün deyənlər emosiyadır. Söz nə qədər düzgün olar. Ümumiyyətlə, bu, yadda saxlayın qardaşlar, dəfələrlə danışmışıq və yenə deyirəm, əməllər imanın kamilliyi üçündür demək bir sözdür, əməl imandan deyil demək başqa sözdür. Əməl imandan deyil demək murciəlikdir, əməllər imanın kamilliyi üçündür demək murciəlik deyil. Aydındır, bunlar arasında fərq var. Bəzi qardaşlar təbii ki, savadsızlıqlarından, elmsizliklərindən eşidəndə ki, hər hansısa bir elm tələbəsi və yansısa alim deyir, əməllər imanın kamilliyi üçündür. Yəni, əməllər imanı kamilləşdirmək üçündür. Elə bilir ki, əməli imandan görmür. Vallahi xətadır, böyük xətadır. Böyük xətadır. Əməli imandan görməmək, misal üçün, mən deyirəm ki, sən, qardaş, dilinlə iqrar et, qəlbinlə təsdiqlə, əməl etmə. Çünki etsən, etməsən, fərq yoxdur, onsa imanı kamildir də, əsl müsəlmansan, bu murciəlikdir. Bax, etsən də, etməsən də, fərq eləmirsən imanla. Yəni, əməli görmürəm də imanla. Əməli imandan görməmək, bax, budur, qardaşlar. Yəni, əməl, demirəm əməl etsən, namaz qıl, oruç tut, zəkat ver, istəmirəm, etmə əməl. Niyə edirsən ki? Onsuz da kamildir imanın. Yəni, edib etməməyinlə fərq yoxdur. Mən görmürəm əməl imanına. Bax, bu söz var, ha, bu iddia. Murciəlik budur, qardaşlar. Əməli imanına görmür insan. Deyir ki, iki şey bəs eləyir. Nədir o iki şey? Dillə deyib, qəlblə təsdiq etmək deyib, bəs eləyir. Sənin imanın kamil olması üçün, Peyğəmbər s.ə.v-in imanınla bir olması üçün bəs eləyir. Əməl heç bir rol oynamır. Bunu deməkdən Allaha sığdırım, qardaşlar. Təhlükədir. Hətta deyərdim ki, aparır küfür, insanı İslamdan çıxartmağa aparır bu kəlmə. Yəni, gör nə dərəcədə təhlükəlidir. Murciələ bulardı. Yoxsa ki, əməllər imanın kamilliyi üçün, yəni əməllər imanı kamilləşdirir demək, murciəlikdən əsər aləmət yoxdur burada. Nəyə görə? İzah edirəm. Kimin dərrakəsi var, qardaşlar? Əqli var, başa düşmək qabiliyyəti var, başa düşsün özü. Açıq aydın izah edirəm. Mən misal üçün hesab edək ki, namaz qılmayanı müsəlman sayıram. Haqqım var, yoxdur. Haqqım var saymağa, reydi bir əhl-i sünnədən. Elə deyil, elə deyil. Namaz qılmayan müsəlman saymaq olar? Olar, əlbəttə olar. Müsəlman sayır, reydi. Hesab edək ki, mən namaz qılmayanı müsəlman sayıram. Gəlib sən mənə deyirsən ki, namaz qılmayan İslamdan çıxır, deyirəm qardaş, yox, müsəlman sayırmaq? Yox. Zəkat verməyən İslamdan çıxır, deyirəm, yox. Əməllər sayır, zahir əməllər də, əməllər. Sayır, sayır, deyirəm, yox, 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 yəni İslamdan çıxmır. Deyirəm, ay qardaş, ən böyük əməl namazdır, ən böyük əməl. Mən heç onu tərk edənə çıxartmıram İslamdan, müsəlman sayanlardanam da. Mən deyirəm ki, bu əməllər var, ha, imanı kamilləşdirir. Əməl etsən, əla, imanın artır. Haqqın var yoxsa yox? Və ya, alimlər deyir ki, imanın var əsli, var furusu. İki şeydir də. Var əsli, var furu, budağı. Nəyə lazımdır ki, bu iki şey? Əsli nədir, furusu nədir? Niyə ayrı var ki? Nəyə görə bu kəlmə deyilib, əsli furu? Əsli furu yox, yox, artıq azalma yox. Əsli furu, iki kəlmət də. Yəni, birinci əsli olmalıdır. Birinci, de görüm, əgər əsli dil, qəlb, əməldirsə, bəs furusu onun nədir? Əgər furusu da dil, qəlb, əməldirsə, da niyə ayırdın ki onu da, əsli furu? Yəni, aydındır. Yəni, əsli var, var furu. Ondan sonra, bəzi qardaşlar deyir ki, yəni, deyir, əməllər imanı, yəni, əməllər tərk edən çıxmır İslamdan, aydındır. Əməli bütövlüklə tərk edən çıxır İslamdan, şübhə. Baxın,
Adam dedi, la ilahe illallah, dillə iqrar etdi. Qəlbinlə təsdiqlədi. Daha doğrusu soruşuram ki, səndən, o qardaşdan, iman nədir? Deyir, dillə təsdiq edib, dillə iqrar edib, qəlbinlə təsdiq edib, əməllə görsətmək. Mən də deyirəm ki, qardaş, lab yaxşı. Bir insan dillə dedi, qəlbinlə təsdiq etdi. Düşürsən arxasında, görüm, əməl eləyir, eləmir. Getdin, baxdın, gördün ki, yox, daha doğrusu, bu ikisini etdi. İndi bu adam, sən demişdin, ah, imanın tərifi üçsüdə, əməl etməlidir. Neçə dənə əməl etməlidir ki, imana daxil olsun, müsəlman sayılsın? Neçə əməl etməlidir? Çox maraqlıdır. Demirsən, iman üç şeylə hasıl olur? Dil. Qəlb, əməl. Dili var, söz iqrar, qəlbi var, təsdiqləyib, əməl var, ha. Əməl də zahir əməllər. Neçəsini edim ki, olun müsəlman? Desən ki, 100 dənə. Necə, say ədədi hardan çıxıb ki? Kim qoyub bu ədəd sayını? 50 dənə etsən olursan, 100 dənə etsən olmursan. Bu nədir? Desən ki, 50 dənə. Necə 50 dənə? Hardan çıxdı ki? 49 dənə etsəm olmuram müsəlman? Bir şey olmalıdır da, bu əməli imanına saymırsan. Yəni, demirsən ki, əməli olmasa insan kafirdir. Razılaşdım, ay qardaş. Neçədən əməl edim? Ki, kafir olmayayım da mən. İstəyirəm, müsəlman olam. Bir ədəd olmalıdır da, qardaş. Yo, əgər desən ki, bütün əməlləri etməlisən, yazıq, heç birimiz etmirik heç onu. Bütün əməli edən var indi bizim aramızda. Bütün zahir əməllər kimidir? Yəni, o söhbə batil oldu. Bütün dilvə alma. Həlak olarsın. Çünki özün də etmirsən bütöv. Yaxşı, 100 dənə. Nə deyəcəm? Dəli getir mənə. Say qoydun, ədəd. Məhdudlaşdırdın da imanı. Yəni, əməl 100 dənə olmalıdır ki, imanın da altına girəsən. Sən iman əhli sayılasın. Yox, əgər... Fikir verin. Yəni, bu izahlar misallardır ki, gidib allanmayasan orada burada. Yox, əgər dərdün bir əməl etməkdirsə, yəni, bir əməldən İslam'a salırsan, sən razılaşaq, gəl. Yox, yox. Razılaşaq, bir əməldən. Razıdır. Fikir verin, baxın. Yox, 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 baxın. Bir əməldən. Yox, yox, deməlisən, bütün əməl edən müsəlmandır, bu alınmır, sən deyiz müsəlman salmışsan, hamısını eləmirsən ki. Desən ki, 150 dənə, 49 dənə etsəm salmıram, batildir. Həddə dəlil lazımdır, yoxdur, Quran sünnədə. Desən ki, yox, hədəfim. Əməl deməkdə hədəfi heç olmasa bir əməldir. Heç olmasa bir əməl, hə? Baxın indi. Nəticəyə bax. İnsan dedi, lə ilə illallah. Qəlbi nə təsdiq etdi? Gedir evə. Evə gedəndə bir hədis oxudu. Yolda. Eşitdi qırağdan ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, hədis eşidir insan. Kişinin ən xeyirli xərclədiyi sədəqə, öz ailəsinə xərclədiyi sədəqədir. O, nə yaxşı hədisdir, əməl. Əməl edirəmi bunu, Peyğəmbər sallallahu aleyhi ve sellem sözü. Evə gedəndə bazarlıq elədi. Ailəsini apardı. Əməldir də, hədisi əməl eləyir. Sual verirəm. Müsəlman oldu, bir əməl istəmirdi. Qardaş, etdi də. Əməl istəmirdi, bir dənə razılaşmamışdıq, bir dənə əməl. Ala. Birinə qayıtdım, bunu izah elədim. Nə desə yaxşıdır. Dedi, yox, dedim, sənin dərdin namazdır da, qardaş. Sən əməl axtarmırsan ki. Əməl idi, al da, nə fərqi var ki? Demirsən, əməl də olmalıdır. Nə əməl elə, əməl nə cinsul əməl, ala. Yox, dərdün ərkənul İsləmdirsə, dörd fərz, namaz, zəkat, oruc, həcdirsə, sus, ixtilaf var. Haqqım var mənim almağa, aydındır. Dərdün namazdırsa, danışma. Ərkənul İsləmdirsə, yox, adi bir əməldirsə, nə fərqi var ki? Və ya, təsəvvür et, bəziləri deyir, hə, müsəlman oldu ondan. Fikir ver, müsəlman oldu deyir ondan, evə bazarlıq eləməklə, müsəlman oldu. Deyirsən ki, vallahi, nəticəyə bax, insan müstəhəbdir də, müstəhəbdir o əməl. Müstəhəb əməl etdi. Bunu müstəhəbin olmamasından çıxartdı İslamdan, müstəhəb nə saldı İslama? Vallahi, bunu əhəl-i sünnədən deyil mi beç kim? Nəticəyə bax, sən
bazarlıq almasaydı, etməsəydi evə, çıxırdı İslamdan, hətta etmirdi də. Yəni, müstəhəbir olmamasından çıxartdın İslamdan onu. Olmasına saldın İslama. Bu, etmədi. Çıxartdın, o etdi, saldın. Nəticəyə bax sən. Müstəhəbdən sən hərəkət edirsən. Vallahi, əhl-i sünnədən, möhtəbər alimlərdən mənə gəlir çatana görə yoxdur bunu deyən. Varsa, gətirsin, hazıram. Bax, hara parır? Deyir, bütün əməli tərk eləyən. Düşür arxasınıza. Bütün əməli axtarır ki, bütün əməli tərk eləsin. Sən nə axtarırsan ki? Məgər, baxın, başqa bir izah. Lə iləhə illallah deyib, qəlbinlə təsdiq edib, müsəlman olmaq üçün bütün əməli etməlisən, çıxmaq üçün də bütün əməli tərk olunsun hətta. Aydın olmadı? Baxın. Lə iləhə illallah deyib, qəlbinə təsdiqləyib, müsəlman olması üçün bütün əməli etməlidir ki, müsəlman olsun. Cavab yox. Amma çıxanda deyir, bütöv əməli tərk edirsə kafirdir. Bütöv əməl. Kim bütün əməli tərk edərsə? Səfi. Belə, sən nədən, bu təsəvvür olunur səncə? Adam sağ olsun, diri, heyyun, hərəkət eləməsin. Belə əməl təsəvvür olunmur, qardaş. Qeyri mutasavvur deyir, alimlər deyir. Bir də ki, təsəvvür olunsa da, sən nəyi qobini axtarsan? Bütün əməli neynirsən ki sən? Bütün əməl nəyə lazım isən? Nə mənası var ki? Misal üçün, zəkatı hesab elə ki, 100 dənə əməl var, bütün. Say, məhdudlaşdırdıq elədi 100. Hə? Zəkat, Ramazan, Quran oxumaq, orucudar. Hamısını tərk edib. Kafirdir. Yox, yəni, namaz qılır hələn. Bütün əməli tərk edib. Amma namazı var. Kafirdir. Yox, müsəlməndir da. Namaz qılır. Başqa heç eləmir. Bütün əməli tərk edib. Bir dənə namaz qılır. Sual verirəm. Müsəlməndir kafir. Müsəlməndir. Qaldı bir dənə bu. İndi bunu tərk eləsə. Bunu tərk edir, ixtilaf var, əhsən. Bu qalıb da bir dənə. Bu da ki, tərkini müsəlmən sayanlar var. Yəni, demək istəyirəm ki, misalda, bütün əməl var, mənasızdır atmaq ortalığa. Nə mənası oldu ki, əxi? Və ya bütün əməlləri edir. Həm hamısını edir. Mən misal üçün namaz qılmə kafir sayanlardan hesab eləyək. İnsan bütün əməl edir. 100 dənə əməl hamısını edir. Bir dəfə sübh namazını bilə-bilə buraxdı. Öz ixtiyarında. Mənə görə kafirdir o adam. Yəni, bütün əməli etməyə kömək oldu ona. Olmadı, nə atmışsan ortalığa o söhbəti? Yəni, demək istəyədim odur ki, qardaşlar, bütün tərk fəlsəfədən başqa bir şey deyil. Məna yoxdur. Aydın oldu isə, qardaş? Məna yoxdur. Bax, bütün əməli edir. Nə salih əməl var yer üzündə insan işlədir. Gəldi, hesab elə mən namaz qılmam, müsəlmə sayanlardan deyiləm, kafir sayanlardanam. Baxıram, o zöhr namazı vaxtı çıxdı bilə-bilə. Mən deyirəm, mənə görə insan oldu kafir. Bilə-bilə namazından tərk etdi. Bir əməli tərk etdiyi üçün. Bütün əməli o xilas etmədi onu etməyi. Rol oynamadı orada. Həmçində bu, bütün əməli etdi, etmədi. Nə dəxil var ki? Əgər mən ən böyük əməl olan, əzəmul əməl, umudu din sayılan namazı müsəlmən sayıramsa, ondan sonra nə əməl axtarıram mən? Nə əməl axtarıram ki? Namaz qılmə müsəlmən sayıram mən. Hesab elə, haqqım var, var. Zəkat verməyəndə. Ramazan orucu tutmayanda. Sənin karğından. Quran oxumayanda. Say mənə əməllər. Sayırsan, deyirəm, hə, müsəlmən sayıram. Sayıram. Sayırsan, deyirəm, hə, sayıram. Hamısı sayıram da. Hamısı sayıram, deyirəm, hə, sayıram. Yəni, bütün nə rol oynadı ki orada? Nə mənası var ki? Yəni, əhəmiyyətsizdir, qardaşlar. Şübhəyə allanmayın. Və əməl imanın kamilliyi üçündür demək, əməli imandan görməmək demək deyil. Vallahi bu deyil. Əməli bir dərsdə tapa bilməzsiniz ki, mən və ya başqa elm tələbəsi desin ki, əməl lazım deyil, imandan deyil. Vallahi billəh yoxdur. Bunu mənə zahir olana görə, onu deyəni mən təkvir edənlərdənəm.
Murciələ kafir sayanlardanam. Firqə, Allah qorusun, İslamdan çıxardır o cür nə fikir. Əməli imana saymır deyir. Bir filan kəs. Yalansa, vallahi Allahdır. Necə saymır? Deyirəm, əməl etməsəm də olar. Əuzu billəh. Sən başa düşə bilməmisən, mən neyiniyim, qardaş? Sən məsələli bilmirsən. Bilmirsən, nə danışırsan, havadasan, mən neyiniyim buna? Biri gəlir, yəni, məqam düşüb danışıram, yəni. Deyir, Şeyx Albani xəta eləyib, deyib ki, əməllər imanı kamili üçündür. Deyirsən, kim deyir? Deyir, Şeyx Qudeyyən və ya Qunayman və ya başqası. Allahu akbar. Olmaz ki, adı Şeyx Qudeyyən xəta eləsin o sözündən. Albani şey eləyir ki, boşa düşmədim. Sən belə dəhşət zatsan, yəni Qudeyyən deyir ki, Albani xəta eləyib. Ala Qudeyyən özü eləyib belə xəta. Tuta bilmir, bu uşaqdır da, uşaq. Düşüb ortalığa. Deyir ki, filan alim adlarsa, tanımırsan, ne et? Ad deyir. Deyir, o alim tutub Albani aşıbqasını. Deyirsən, o özü xəta eləyib, qardaş. Sən nə danışsan? Hazır, niyə Albani eləsin ki? Hazır, hesab elə hazır qoy, o eləsin. Xətanı o eləsin, da hazır. Səfi, boşa düşənməyib hələm, neynir həyatda? Oyun oynayır. Və ya təsəvvür elə, Şeyx Albani rahimahullahı kimlə gör vururlar? Şeyx Albani Şeyx Hüseymin rahimahullah haqqında deyir ki, əqidəsi mənhəci baxdıq, gördü, salamatdır. Nə ircalıq? Şeyxülislam İbn Teymiyyənin iman kitabını ən möhtəbər kitab iman babında yazılan təhqiq eləyib Albani. Yəni, birinci səhifəsindən sonuncu səhifəsində kimi oxuyub Rahimahullah murciədir. Başa düşənmədi ki, əməl imanı kamili üçündür demək, əməl imandan saymaqdır. Başa düşənmədi, əməl imandan saymamaqdır. Başa düşənmədi Rahimahullah. Yəni, sən tutdun söhbəti. Alınmır, qardaş. Yəni, Şeyx Albani bilmir ki, əməl imanı kamili üçündür demək, əməl imandan görməmək demək deyil. Sən tutdun bunu. Bu gəlib səhv tutub Albanidə. Səfi, 60 il, 70 il ömrünü qoyub Allah üçün sünnəni yaşadıb. Yaşadıb. Dünənki uşaq 16-17 yaşı var. Gəlir, deyir ki, nə deyir? Olub, deyir ki, Albani deyir, mütəsəhəl olub, deyir, hədis elmində. Yəni, axsiyanlardan olub. 17 yaşın var sənin, sən neyin edin, qardaş? Dağıtdın bütün ki evi. Bir abırçılıqdır. Oturur çayxanada, çay içir, işdən gəlib, tacirdir. Yəni, elm tələbəsi deyil də bu adam. Gəlim oturur çayxanada, deyirəm, filan, Şalban, filan səhifələ, filan. Allah-u akbar, qorxuludur ya, adam qorxur ki, başına isə iş gələ, bu həlak olacaq əlamətdir bu. Sən neynirsən, ay qardaş? Sən girişmə, sən danışma. Gəl malıvısa, gəl alverib elə. Dünənə kimi alver eləyib. Dünənə kimi. Bugün gəlib Şeyx Albanin səhifini tutur. Filan alim deyir. Nəyəsə qardaşlar, yəni bu yəni söhbətlər, yox vallah, yəni əməl imanı kamili üçündür demək, əməl imandan görməmək deyil. Əməl olanda iman kamil olur. Nə qədər çox olsa, o qədər kamili artır da. Nə qədər az olsa, o qədər də naqisliyi artır. Naqisləşir, yəni zəifləyir. Ona görə alimlər var. Deyirlər ki, zahir əməllər imanı kamilləşdirməyə doğru aparır. Yəni, olmamaq sıhhətini aparmır əslini. Yəni, bu söhbətlər kimin ki, necə deyə ifadə yaxşı olsun, kim ki, yəni kimə ki aid deyil, girişməsin, qardaş. Başa düşmək qabiliyyətin varsa, o dərəcədə sənsə, gir oxu, kitablar, hər şey üzdədir. Yoxsa onun bunu, o alim sözü, bu alim sözünü apar ona vur, bu alim sözünü apar ona vur, bu, yəni, məhrum olmağın əlamətidir. Və Allahdan istəyirəm ki, yəni, bizi sabit etsin. Həqiqətən Allah talib buna qadirdir və biz etiqat edirik ki, yəni, vallahi, yəni, kim salamat qalıb, Allahın rəhməti ilə qalıb,
öz başına qalmayıb. Allahdan istəyirik ki, yəni bizi sabit etsin. Həmçinin Allah təbarəka və təala istəyirik ki, yəni bütün qardaşlar mehriban etsin, yəni islah etsin. Yəni ara vuranları düzəltsin. Yəni ara vurmaqla məşğul olmasınlar. Sallallahu alə nəbiyinə Muhammed və alə alihi və sahbihi əcməin.